بسم الله الرحمن الرحيم. الحمد لله الذي خلق السماوات والأرض وجعل الظلمات والنور ثم الذين كفروا بربهم يعدلون. والصلاة والسلام على الهادي البشير السراج المنير سيدنا سيد الأنبياء والمرسلين أبي القاسم محمد. وعلى آله الطيبين الطاهرين ولا سيما بقية الله في الأرضين. Özümü tamam azizleri davet ediyorum Allah-u Teala'nın takvasına. Hessa takva kimi insana siyanet, hifazet getirmez. Su'ul akibeden, şa'ameti emelden, emeller için anzam veriyor bazısı şundi. Ashab-ül meş'emedi onu anzam veren. Ama alan şumları bilmey, mest edin. Mekte-i lezzetler bunu salıp din. Sokra, a'udu bike min sukarin na'am. İnsana çok şeyler sokru getirer, şeflendirer. Ama bugün eladığı işler, hamısı tecessüm tapacak, gelecek, çıkacak kabağına. Bundan kaçmak olmaz. Fişkirey aynel mefer. Hara kaçın, Allah buraya kella. Kaçacak yeri yok din. Emir aleyhisselam. Gözü beter ağrıydı. Peygamberimiz geldi ayadetine. Baktı Emir Aleyhisselam'a gördü beter dözümsüzlük eley. Dedi Ali acezen emvecen. Dözümün azdı ya derdün çoktu. Arz eledi ya Resulallah. Ömrümde böyle bir göz ağrısı görmemişim. Peygamberimiz tababet eledi. Ali'ni cerah bu cür tababet eliyesen. Dedi ya Ali ele ki zanalan melek, melekül mat nazil ol ey kafirin zanın almaklığa nezele ve ma'hu saffud nazil ol ey elinde cehennem şişiyle geliyiz. Bundan bunun ruhun seçip çıkardık canından cehennem seyha seçeş bunun şahametinden ele bunu diyeceğin Emir Aleyhisselam tez durdu eyleşti. Dedi ya Resulallah اعد علی حدیثک bu sözü bir de oku bana ya Resulallah derdimi yanman sahti insani ve ca'i ağa Resulullah rivayeti bir de oku de arz eledi ya Resulallah senin ümmetinden de birinin canı bu cür alınacak can niye o cür alını Allah beye gelsin eziyet vardı öz bendesine etuf olan mehriban olan Allah neneden artık mehriban balasına. Bu bir iş görüptü, o işti tebdül olup o şişe, o cehennem şişine. Dedi ya Ali, üç tayfanı benim ümmetimden bürüyecek bu iş. Biri bu değil, hakim olasan ama zair olasan. Hakim olasan zulm eliyesen. Cemaate hakkin zayi eliyesen. İkincisi bu değil, yetim malı yiyesen. Üçüncüsü bu değil ki yalandan şehadet verip merdumun evin yıkasan. Arz oldu ki biz emri ve maruf nehyaz münçerde maruf ve münçeri ne cür teşhis verek dünyada bir kovgadi her bir cür tarif ele veya elemek olar bunu ürfe tapşırasan her doğrada bir cür tarif eleyeler biri diye ki yakçı bu din biri de diye pis bu din bunlar bahis olar beşerde teferruk tapıla teferruk yani firge firge olar. Bu firge daraşar onun canına. O firge durar bunun kabağında. Dünyada ne kadar kan tökülür. Aslında bu alemin nizami olan lağv. Allah da dura tamaşa ediyor. Her bir cür tarif ediyor. Rehbere etikadat tapılan. Ve bunlar birbirinin kabağında zibhe tutan. Mert serhatti koyarlar araya. Birbirine nispet ehsas ediyor ki ben ecnebiyem. Biganiyem bu ne dünya oldu? Buradadır ki Allah öz geyretinden beşere, öz rahmetinden beşere deyip ihtilafatı ben halledeceğim. Ne geçen söz değil? Merceiyet resmi düzelteceğim. Her ne de beşer ihtilaf eledin, cereh muraci eyleye benim peygamberlerime. Peygamberlerin neçe vazifesi var? Lop!
Böh vazifesi, lab yukarı vazifesinin budur biri. Şu ihtilafatı halleli ya. Acer karar ola biri diye ben Vahabiyem. Biri de döne diye ben Sünniyem. Biri de döne diye ben Şiiyem. Biri de diye ben Mesihiyem. Biri de diye ben Yahudiyem. Biri de diye ben Zertoştam. Biri de diye ki zina rabiteyi azattı. Cür müdür ki? Biri de dönüp diye hicab cahiliyeti 300 yıl bundan kabaktı. Biri dönüp diye insanın hakkı var. Ne için insandan teklif isteyeceksen? Biri dönüp diye baba bezember tablevi ari ki an hem alemi idaret. Kur'an'da Allah bunu bu cür deyir. İn hiye illa hayatuna dünya. Nemutu ve nehya. Ve ma yuhlikuna illa dahr. Ey ne ölüm, ne cehennem, ne behişt. Lan hamısı kurrama bir şeydi, kondarma bir şeydi. Tabiatı bizi dirildi, tabiatı bizi öldürdü. İnsanın evvelde teklifi var. Allah abzar verip, vesile verip sen bu hakkı seç. Sana çömeh yollayıp, enbiya sana çömehdi, hakkı burada seç. Bana diyor ki bir ihyal kalasan. İndi acip sözün acip yeri buradı. İndi birden sen bunu eləyə bilmədin, təşxis verəsən, düşdün batıl yola. Allah buyuruyor ki, mən cəhənnəmə aparmamış məhşərdə. Məhşərdə mən cərəh. Əvvəl mən cərəh haqqı müşəxəs eləyəm nədir? Zülm idi haqqə. Haqq müşəxəs olmaya cəhənnəmə gedən, cəhənnəmə gedə, behiştə gedən, behiştə. O görə haqq nəymiş bu aləmdə? O hada ayet var. Allah buraya velo şa'allah lec'alehum ummeten vahide. Ben isteseydim hamını bir fikirde koyardım. Özelim dedi. Niye bir fikirde koymadın? Karar dör zor eleyen. Peygamber'e de zor elemek olsaydı özüm zor elerdim. Sana da niye dedim zor ele? Allah buraya ve mehteleftum fihi min şey şey day ne hada desen. O cin mefhumlardandır. Allah da şey unlar çeleşiyat. Her ne de ihtilaf ele düz, Allah bir fe hukmuhu ilallah. Cemen sana deyim, hicaf vacibdir ya vacibdir Allah bilir. Cemen sana deyim ki çakırı içenler yaşmazlar. Cemen sana deyim ki hiç ten maliki düzdür ya düzdür. Kalan getirip çıkardır deyin, garp. Bir nazariye çıkardır hiç ten maliki. Yani insan özüne malik deyin. Neçə milyon sıktı cənin dönüb deyir ki öz bədənidir, öz gözünə malikdir. Sıktı elə, iskat elə, yaxcı elə. Gör, hara gedib baş çıxardar başar. Bu cəninin sirfən bu iki dili yoxdur, danışığı yoxdur gözündən difa eləyə. Vır bunun təpəsindən. Bu deyil, düz bu deyil. Allah bir fə hukmuhu iləllah. Cəmən sənə deyil. Fə bəəsəllahu nəbiyyinə. Mübəşşirin və mündirin və ənzələ məhumul kitabə bil haqq. Peyğəmbərləri yolladıq kitabla, mübəşşirdi, münzirdi, qorxudandı, işarət verəndi. Niyə? Liyəhkümə beynən nas fi məxtələfü fi. O yerdə ki, insanlar ixtilaf eləyib, Peyğəmbərlər təklifi təyin eləyəcək. Və mə ənzəl, ayrı ayə, və mə ənzəlnə aleykəl kitab. İlla litübeyyine lehumun ledihtelefu fih. Peygamber bu kitabı yollamışuk. Bu beşerin ihtilafını sen halleriyesen. Merceiyyet resmini Allah koyup 12 ayede Allah bire. Burada aydın olmasa hak. Ben kıyamette özüm aydın eliyeceğim. Özüm araştıracağım. Sümme ileyye merci'ukum. Fe'ahkumu beynekum. Allah dalda 12 ayede deyip. Fe'ahkumu beynekum. Mən qiyamətdə görə hökm eləyəm. Məlum ola ki, kim həq deymiş, kim batıl deymiş. Əgər qərar ola biri, əyri gedə, əyriliği deyiş bilinməyə, bu ki olmadı. Allah-u Teala elə ki, orada haqqı batılı ayırdı, ondan sonra da həsrətdi, ondan sonra təəssüfdü. İndi biz ənbiyaya müraciə edirik. İxtilaf görə nə qədədir dünyada? Məruf nədir? Ənbiya gərək deyə. Ənbiya sənə deyəcək ki, başı aşmaq münkərdir. Ənbiya deyəcək ki, özüvik gətirəsən, rəhlə tanıtdırasan, cəmaətin gözünə yolsuya olasan, bu münkərdir. Gəlib kitabları qoymuşuq qabağa,
nəxədə kitab var. O ki, qəti göydən gələn kitabdır. Torat, İncil, Quran. O ki, möhtəməldir Əvestan Zərdəşt üçün. Onu qoymuşuq qabağa. Görək bu örtücün barəsində bizə nə deyik. Çox eşitməli hekayətdir. Mən Toratın üçün büyün deyəm. İncili, Əvestanı sonra bəhs elərik. Bax, Torata çox oxumalıdır. Toratda Cənab-ı Yəqub öz qızlarına deyik. Deyik ki, xanım başı açıq evdən çıxa, gəzən bu yaramaz xanıma. Şahistədir. Və Torat bunu deyək, lənət olsun o kişiyə ki, icazə verə öz xanımı başın açı evdən çıxa. Bu da Toratın ki, təzədən cinə Toratdan oxuyam. O məclisi ki, o məclisdən xanım ki, onun sahibi var, başın açıb deyin, orada dua eləmək məmnudur. Toratın ayəsini oxuyam. Toratda o xanımlar üçün çox möhtəşəm xanımdılar. Çox yuxarı həddə şəxsiyyətləri var. Məsələn, Həzrəti İshaqın xanımıdır. Məsələn, Yəqub peyğəmbərin nənəsidir Rahilə. Ya böyük peyğəmbərlərin anasıdır, Yusif anasıdır. Həzrəti Musanın anasıdır. Hamısının təsviri örtücülə çəkilir. Əslən, Yahudun məzhəbində Hicab, cədiz oxeyuz, yəni iffət. Əgər Yahudun dinində bir dənə xanım başın açı evdən çıxa və ənzar ümumi də zahir ola, Torat yazı onun sahibi, onun ağası şovhəri eləyə bilər. Bidunin ki, onun kəbinin pərdaq deli onu boşuyor. Yəni, nəhadı qanavada da ya bir-birinə. Gör, nə xədə o böyük tutubdi örtücün. Toratdan oxuyam, axirin ay olsun. Torat deyil. Allah-u Teal o xanımlar için gələylər. Öz boyunların açaylar. Və gözlərin qəmzə ilə söldə dolandırıylar. Nazo kirişmə ilə cəmaətin içində çıxaylar və öz ziynətlərin gəlirlər, aşkar eləyirlər. Allah-u Teal, doxtəran-ı Səhyon, bu Səhyonun qızların ki, bu cür evdən gəlib çıxaylar, Allah buraya mən bunları mücazat eləyəcəyəm. Bunların başların tüfsiz və bədənlərin mütəəffin və göğsəhliq əvəzinə üzlərin yanıq şəklinə salıb bunları o cünə qoyacaq. Bu da Toratın ayəsi. İndi hansı məzhəblən istəyir danışaq? Bunları Yahudu, Nəsaranın mallaları gətdilər, ixtisas verdilər kilisəyə, kənisiyə. Dedər bu ayələr mərbutdir, o yerə çicəliysən, dua ediyəsən. Moskovda mən Munzi kilisəsində ki, lap böyük kilisələridir varid olanda, yazı fırıb ora ki, əgər xanımın başı açıq olsa, Məsih razıdır bura girə. Kişi də başı örtücü olsa, Məsih razıdır bura girə. Kişi oldun, gərək məçşu fırrəs olasan, qadın oldun, gərək məstur rəs olasan, hətta əmmaməni də qoymayı ora girəndə. Gətdilər, ixtisas verdilər. Bunları ora, dərhalət içi bu cürdür, qabaq belə dörüdük. Bu sonra bu tapıldı. Əvvəl ixtisası yox idi kilisəyə. O zaman iç Avropa inqilab elədi xanımların barəsində. Gördülər ki, kargər, iştəhçi, fəqət kişidir, azdır, çox pul alırlar. İstədilər iştəhçiləri çoxaldalar. Ta kişi etisab eləməyə, kişi deməyə mənə çox pul ver. Nə cür iştəhçini çoxaldaq, dedilər qadınların başına çox. Qadın deyilə bildi ki, bunun şəxsiyyətini aşıqdır. Qadın bütün özünü aşdı, da bilmədi ki, sərmayədarlardır, istəyirlər. Ucuz iştəhçi tapalar, ta artıq ciblərini doldurarlar.
Qabaqda çox mübarək günlərimiz var. Nə böyük saadətdir biz bu günləri dərk eləyək. Əyyamul bizi Rəcəb. Rəcəbün 13-i, 14-i, 15-i. Çox məxsus günlərdir. Əl-münasibatı zamanı yəhiyyə min ümmül münasibat. Zamani münasibətlər salikün qəlbində qovğa eləyir. Məbadə məhrum olasan bu üç gündə məxsusən etikafında, məxsusən əməli ümmi Davudda. Əməli ümmi Davud mücərrəbdir. Bədhər mücərrəbdir. Etikafla buna əməl eləyir. Məxsusən o ki etikaf eləyir. Böyük bir sünnətli etikaf. Ki nə qədər həftələr, aylar, illər toz, pas basıbdır özü bir geçə silkələyəsən orada. Geçə bu qəlbin içərisinin bulaqlarından geçə bir su axan, yaxşı bir qovhərlər Allahın təhvil verəsən. Etikafın qəziyyəsi fəqət bizdə deyil, bizdən qabaqçı ədiyanda da varmış. Allah Quranda deyir: "Və əhidnə ilə İbrahimə və İsmailə ən təhhirə beytiyə lit-təifinə vəl-əkifinə vər-rükə'i-sücud." Allah buyuruyor ki, biz peyğəmbərlərdə İsmaili, İbrahimi qulluqçu elədiyik etikaf eləyənlərə. Etikaf eləyən sənin şəhənində bu bəhs. Allah iki dənə o boyda əzəmətli peyğəmbəri sənə qulluqçu eləyib. Bundan böyük bir şey olar. Hazreti Məryəm sıxlı bir uzaq yerə getdi. Dedi, mən istəyən bir xəlvət eləyəm. Allah bunu Quranda buyuruyor: "İzin təbəvət məkanən şərqiyyə." Hazreti Məryəm çox bir uzaq yerə getdi xəlvət eləyə. Mərhum Əllamə Təbətəbai buyuruyor ki, murad etikafdır. Etikaf elədi, ondan sonra gözü açıldı. Fətəməssələ ləhə bəşərən səviyyə. Təməssülat o etikafdan sonra başladı. Alan da İslami keşvərlərdə oruçluğun axır dəhəsin, axır 10 günün oruçluğun etikaf edərlər. Məxsusən Məscidül Həramda, Məscidün Nəbidə və Məscidü Kufədə. Ağa Rəsulullah dəstur verərdi, oruçluğun axır 10 günündə mənim yorqan döşəmi yığışdırın, məsciddə çadır vurardılar, Həzrət orada etikaf edərdi. Bədrün müharibəsində çün cəngə düşdü, Həzrətin əlindən çıxdı. O birisi il, Həzrət durdu, mən 20 gün etikaf edəcəyəm. Gələk o əlimdən çıxdığım 10 günün etikafında, burada gələm, cibran eləyəm. Rivayətdə var mötəkif, tamam günahları bəndə çəkək, zəncirə çəkək. Bizim ehtiyacımız var etikafla. Niyə? Əzizlər, insan istəyir bu aləmdə salim keçinə, salim burdan çıxaq, gərək, bünyəyə, difai, canı, ruhi qəvi ola. Yəni, sənin qəvi müdafiə ola içəridən şeytanın qabağında, dünyanın qabağında, nəfsun qabağında və hələ bu dolanışı olacaq sənə vəbal. Əudu billahi minə şəytanir rəcim, bismillahi rəhməni rəhim, qul huvallahu əhəd, Allahus-səməd, ləm yəlid və ləm yulad və ləm yekun ləhu kufuvən əhəd.